Hindistanda yeni növ Çandipur virusu yayılmaqda davam eləyir. Gujarat ştatında indiyə qədər 50 yoluxma qeydə alınıb və 16 nəfər həyatını itirib. Məlumata görə virus ağcaqanadların dişləməsi ilə yayılır. Qeyd edək ki, ilk dəfə 1965-ci ildə Çandipur kəndində qeydə alındığı üçün virusa bu ad verilib. Xüsusi müalicəsi və ya peyvəndi yoxdur.